Mənim 35 yaşım var. Mən bu il qəbul olmuşam Azərbaycan Milli Konservatoriyasına birinci kurs tələbəsiyəm. Doğrudan, təbrik edir, nə gözəl. Və mən orada birinci kursda oxuram. Nəyə görə? Musiqini dərindən öyrənməkdən ötürü. Və mən buradan bizim rektorumuz çox hörmətli Respublikanın xalq artisti professor bəstəkar Siyavuş müəllim Kərimiyə təşəkkürümü bildirəm ki, o cür nə böyük bir yəni ailəyə başçılıq eləyir və orada o qədər gözəl bir müəllimlər var. Azərbaycanın qaymaqları orada yığışıb, siz təsəvvür edin.